Şəmkir rayon polis şöbəsinin Kür polis bölməsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş çətənək kolları aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə polis əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Mahmudlu kənd sakini Fikrət Sultanova məxsus fərdi yaşayış evinin həyatyanı sahəsindən xüsusi agrotexniki qaydada qulluq edilmiş narkotik xassəli çətənə kannabis bitkiləri aşkarlanaraq götürülüb. Həyatyanı sahəyə baxış zamanı oradan 7 ədəd ümumi çəkisi 2 kg 650 gram olan çətənə kolu aşkar olunub. Bundan başqa orada qurulması üçün sərilmiş 100 gram marihuana aşkarlanıb. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim olunub. Dindirilmə zamanı saxlanılan şəxs çətənə kollarını özü şəxsi istifadə məqsədi ilə becərdiyini bildirsə də, digər xüsusatlar da istisna edilmir. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb və araşdırmalar davam etdirilir.